Sözsüz ki, Prezident İlham Əliyevin Xocalıya getməsi heç də təsadüfü deyildi. Xocalının həmin o iki kəndi Sığnaq və Çanaqçı Xankəndinin üzərində Damokl qılıncı kimidir. Azərbaycan Xocalının bu iki kəndi və Daşaltıdan bütövlükdə Xankəndini nəzarətdə saxlayır. Bu sözləri Teleqraf.com-a politoloq Cümşüd Nuriyev deyib. Onun sözlərinə görə diplomatiyada bədən dili deyilən bir anlayış var və Azərbaycan Prezidenti də peşəkar diplomatdır. O həm yerişi, həm də duruşu ilə birmənalı şəkildə qarşı tərəfə mesaj verdi ki, bu yerlərin sahibi bizik və gəlmişik. Sona kimi də burada olacağıq. Siyasi ekspert bildirib ki, bugünə qədər Qarabağ ssenarisi ilə vəzifədə olan, bundan daha çox pul qazanan insanlar indi agoniya vəziyyətinə düşüb. Ona görə də Xankəndində separatçılar absurd iddialara əl atır. İndi də separatçılar Ağdam-Xankəndi yoluna beton piltələr düzüblər. Əslində onların qorxusu Ağdamdan Azərbaycan tanklarının Xankəndiyə, Əsgərana doğru istiqamətlənməsi ilə bağlıdır. Düşünürlər ki, Azərbaycan tankları bir saatda Xankəndiyə çata bilər. Bu vasitələrlə güya tankların yolunu kəsəcəklərini güman edirlər. Amma unudurlar ki, Azərbaycanın komando qüvvələrinin Ağdam-Xankəndi yolundan istifadəsinə ehtiyac yoxdur. Komandalarımız Xocalının Sığnaq kəndindən 15 dəqiqəlik məsafədən Xankəndində ola bilərlər. Separatçılar da qorxularından yola izə beton piltələr düzürlər. Dünya ictimaiyyətinə də deyirlər ki, güya acından ölürlər. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.